Qazaxıstanda çevrilişə cəhdin qarşısı alındı. Mətbuat az xəbər verir ki, Prezident Qasım Jomart Tokayev belə açıqlama verib. O son günlərdə baş verən hadisələri çevrilişə cəhd kimi qələmə verib. Dövlət başçısı iddia edib ki, terrorçuların əsas məqsədi iqtidarı ələ keçirərək çevriliş həyata keçirmək olub. Prezident hazırda vəziyyətin nəzarət altında olduğunu ifadə edib.